الله أكبر الله أكبر. İnsanın mənəvi təkamülünün ən münasib mühiti ailədir. Ən münasib mühiti ailədir. Ailə o zaman ailə nə zaman islah olunursa cəmiyyət islah olunur. Çünki insan ailədə daha rahat islah oluna bilir. Daha rahat təmizlənə bilir. Ailədə çox rahatdır insanın özünü islah eləməsi. Ailədə islah olmaq həm önəmlidir, həm də asandır, daha asandır. Ümumiyyətlə, mən sizə bir söz deyim. O söz bundan ibarət ki, Allah öz dinini asan qərar verib. Cənnətə getmək bizim düşündüyümüz qədər çətin məsələ deyil. Allah dinini ümumiyyətlə asan qərar verib. Cənnətə getmək üçün çox məhrumiyyətlər, bəlalar, bədbəxtliklər çəkməli deyil insan. Cənnətə getmək asan olmalıdır, prinsipcə belə olmalıdır. Əgər cənnətə getmək çox çətin olsaydı, cəhənnəmə gedənlərin üzrü olardı onda. Razısınız, mən məntiqli danışıram. Əgər cənnətə getmək çox çətin olsaydı, cəhənnəmə gedənlər üzrlü olardı. Haqq verə bilər diyorlar ki, haqqlıydı da yazıq, neynəsin, çətin iş idi də bu, çətindir də qardaş, bacarmır. Cənnət yolu asandı ki, cəhənnəmə gedənləri qınırlar ki, sən haqqın yox idi belə olasan, haqqın yox idi. Yol asan idi, niyə bu yolu gəlmədin? Bunu deməyə haqqları var. Deməli, sənin xəstəliyin var idi içində ki, odla gərək müalicə olmasan, cəhənnəm odu ilə. Yox, cənnətə getmək çox çətindirsə, onda bu yazıqlar niyə yandırsan? Çətin iş hər adam bacarmır. Çətin iş hər adam üçün hər adamın öhdəsindən gəldiyi bir iş deyil. İnsanın cənnətə getməyi çox təbii deyil, cəhənnəmə getməyi təbii deyil. İndiyəcən belə fikirləşmişdiniz. Cənnətə getməyi çox təbii deyil, cəhənnəmə getməyi qeyri təbii deyil. Çünki cənnət yolu asandır, prinsipcə asandır. Bu mənim sözüm deyil. İmam Səccad əleyhissalamlandır bu hədis. Buyurur ki, and olsun Allaha, imam buyurur. And olsun Allaha, təəccüblü deyil bir kəs nicat tapdı. Təəccüblüsü həlak olanlardır ki, niyə həlak oldular? Bir adam nicat tapdısa təəccüblü deyil. Təəccüb edirəm ki, həlak niyə oldu bu adam? Niyə həlak oldu? Özü Allaha andla başlayır sözünü. Deməli, yaxşı adam olmaq, cənnət qazanmaq çox asan olmalıdır. Yoxsa qiyamətin adını yevmül həsrət qoymazdılar. Peşmançılıq günü. Qiyamətə peşmançılıq günü deyirlər. Əgər cənnətə getmək çətin olsaydı, qiyamət gününə yevmül həsrət deməzdilər peşmançılıq günü. Qiyamətdə bir sünə olacaq hamının halı. Qiyamətdə hal belə olacaq. Hamı deyəcək, vay, vay, mən bacarardım. Asan imiş, mən bacarardım. İndi bəzisinə deyirsən ki, namaz niyə qılmırsan? Deyir, mən bacarmıram, mən bacarmıram. Eşidmişsiniz də yəqin, mən bacarmıram. Deyirsən, niyə günah eləyirsən? Deyir, mən bacarmıram. Ya deyirsən ki, niyə ibadət eləmirsən? Deyir, ürəyim istəmir. Allaha and olsun, bu adam düz desəydi, Allah onun üzrünü qəbul eləyərdi. Allaha and içirəm. Bu düz söz demir ki, bacarmıram və düz demir ki, istəmirəm. Ona görə Allah, əgər bir adam doğrudan da düz desəydi ki, mən dindar olmağı bacarmıram və dindar olmağı istəmirəm, Allah deyər, istəmir atasına rəhmət, istəmir də, kişi kimi də deyir, istəmirəm. Doğrudan bacarmasaydı, Allah onu heç nə deməzdi, cəhənnəm yaratmazdı ümumiyyətlə. Amma bu düz demir, istəmirəm. Bilirsiniz, bəzən özümüzdən xəbərimiz yoxdur. Biz bəzi şeyləri istəyirik, bilmirik, istəyirik. Mənim boynlarına qoymaq kimi çıxmasın. İnsan şünas olan adamlar mənim sözümü təsdiq eləyər ki, insan bir çox şeyləri istəyir, amma bilmir, öz istəyərlərini də düz müəyyən eləmir. Bəzi zamanlar var, ailə qurur, həmişə ailə düşüncəsində belə edir ki, belə bir qadın olsun, belə bir ailə. Sonra məsələn, 1-2-3 gündən, 5-1 həftədən sonra deyir ki, mən sən demə bunu istəmirəmmiş. Fikri dəyişmədi, öz istəyini müəyyən elədi, sən demə istəyi haqda səhv təsəvvürdəymiş. İnsan belə də olur. İnsan özü barədə səhv eləyir, yoxsa bacarmadığım sözünü düz desəydi, Allah ondan üzrü qəbul eləyərdi. Qiyamətdə hər şey açılacaq, maraqlı orada söhbətlər olacaq, çox maraqlı söhbətlər olacaq. Allah deyəcək, bunu bacarmadım, deyəcək, bunu necə, bir-bir göstərəcək, baş gedəcək aşağı yavaş-yavaş. Və bunu mən sizə zəmanət verirəm. Bunu necə, görəcək ki, vay, çox baba, vay, qiyamətin sözüdür. Yevmül həsrətin öz dilimizdə tərcüməsi. Tam deyəcək, vay, bu qədər sadə, rahat yolu mən gedə bilmədim. Bu vəziyyətdə olacaq. Çox sadə, rahat imiş yol. Olduqca rahat imiş. Qiyamət günü bir sözünüzə peşman olur. Bir adam bir qiymətli
məsələn, belə daş qaşı var əlində. Bir nəfər gəlir onu 10 minə alır ondan məsələn. Bu da sevinə-sevinə deyir, 10 minə satdım. Dayandığım yerdə qabaq düşdüm, düşdü əlimə satdım. Bir dənə mütəxəssis baxır deyir, bunun 10 milyon qiyməti vardı. Evvə Allah yıxsın. 10 milyon. Bu nə vəziyyətə düşür? Əlimdə idi, hazır. Bunu satmaq qalırdı. Müştəri də çox. Vermişdilər mənə hazır, rahat. Satıb qazanmaq lazım idi. Hey başına döyər. İndi bir dənə də söz deyim vəziyyətlə bağlı. Bir var dosta satasan, bir də var düşmən alıb səndən onu. Onu da lap yandırır ki, onunla gülməyi var idi məndən alanda. Gülə-gülə getdi ki, ürəyində dedi ki, bəb, adamı belə eləyərlər. O gülməyi məni lap yandırır. Bizim vəziyyətimiz belə olacaq qiyamətdə. Qiyamətdə şeytan gəlib bizə güləcək. Çox-çox üzr istəyirəm ifadəmə görə. Bağışlayasınız məni bugün. Təxminən bəb, belə bir söz deyəcək, kül başı var. Bəc, valla. Həqiqətən, yəni sözün, oh, al, bu, Quran belə danışır. Deyəcək ki, sən nəyi nəyə satdın? Deyəcək ki, Quranda ayə var. Mən özüm Allahdan qorxuram. Özüm Allahdan qorxuram. Ona təfsir lazımdır ki, niyə görə? Allahdan qorxurdu, bəs niyə elədi? O ayrı mövzudur. İnni bəri o mink, mən səndən zəhləm gedir. Şeytan deyəcək bizə. Bizə yox, Allah eləsin, bizə deməsin. Ona tabi olanlara. Deyəcək ki, sən ki, mənim dalımca düşdün, bir ömür mənə qul oldun, mənim indi səndən zəhləm gedir, it gözümdən ki, səni görməyim. Belə, bunun dostluğu elə dostluq. Onun dostluğunun mahiyyəti odur. Din asandır, qiymətli bir cövhər veriblər. Onu sadəcə satmaq lazımdır. Din bu qədər asandır. Bir insanın yolunu tapmaması çətindir. Niyə tapmadı? İndi gəldim lap söhbətimin məğzinə ki, biləsiniz mövzum nə qədər mühümdür. Din necə asan olur? Din düzgün ailə tərbiyəsi verilsə, din olur asan. Hər şeyi ailə tərbiyəsi həll eləyir. İstisnalar var, onu çıxar. İstisna hər qaydada var. İstisnaya fikir verməyin. Ümumi danışırıq ki, qulaq asın, ailə tərbiyəsi düz verilsə, görünə qədər strateji mövzudur. Din asandır, dindar olmaq asandır, mənəviyyatda olmaq asandır. Biz ya fərdin islahından danışırıq, ya cəmiyyətin islahından. Ya fərdi islahdan danışırıq, ya ictimai islahdan. Hər ikisində ailənin rolu var, ailə haqqında lazım şəkildə danışmırıq. Ailədən başda bəhsi, dindən danışmaq istəyirsən, dinin asanlığı haqqında danışmaq istəyirsən, sizə ailə tərbiyəsindən başda. Ailə düz tərbiyə versə, din yolu getmək asandır. İndi hərənin bir düyünü var içində. Bir bacarmıram, çətindir. Onların hamısının kökündə axtarsın, ailədə olan səhvlərdir. Gəlib daşa çevrilib Allaha getmək yolumuzda. Gəlib problemə çevrilib. Bir tənə maşını, bir adam maşın haqqında heç bir anlayışı olmayan, qulaq asın. Maşın haqqında heç bir təsəvvür olmayan adam, məsələn, birinci dəfə vermişsən, itəliyir maşını, itəliyə-itəliyə sürür elə bilir. Necə ağır gedir, bəzən heç getmir. Biraz gedir, dayanır, gedə bilmir. Buna başqa salmalı, açar var cibində. Mühərrikini işə sal, xodda, yəni sür get. Bax, o açarını tapmaq lazımdır dinin. Bizim dindarlığımız o maşını itəliyib hərəkət eləmək kimidir. Ölə-ölə gedirik, yoruluruq, əldən düşürük, məqsədə də çatmırıq. O açar nədir? O açar ailədir. Açar ailədir. Dinin açarıdır. Qiyamətdə hamısı bəlli olacaq. Ailədə düzgün tərbiyə verilsə, insan mənəviyyətdə olacaq. Mənəviyyətdə olması asan olacaq. Biz insan və cəmiyyəti islah eləmək üçün çəkdiyimiz zəhməti ailənin islahı üçün çəksəydi, çoxdan dişimiz düzəlmişdi. Çoxdan da düzəlmiş. Həm fərd rahat olacaqdı inkişaf eləmək, həm cəmiyyətin. Hər ikisinin inkişafı rahatlaşacaqdı. Sən ailəyə fikir vermə. Hey cəmaata denən, ay cəmaat, israf eləməyin. Ay cəmaat, nizamlı olun. Ay cəmaat, ələ əyri olmayın. Bir-birinizin haqqını tapdalamayın. Xeyri yoxdur. Deyə bilərsən, bəs qərbdə ailə dağılıb, amma bunlar hamısı var. Yenə də deyirəm, 100 dənə qanunla, şallaqla insanları yaxşı, nizamlı olmağa vadar edərsən, buna nail olarsan, amma 50 yerdən, üzr istəyirəm, pütləyib başqa yerdən fəsadlar çıxacaq. Buradan düzəldəcəksən, bura düzələcək, o yandan 1000 dənə problem çıxardacaq ortaya. Ailəni islah eləmək mexanizmi olmayacaqsa, cəmiyyət islah olunmayacaq. Ailədən başlanmazsa cəmiyyət islah olunmayacaq. Get ailəni düzəlt, cəmiyyət və fərd öz-özünə düzələcək. Öz-özünə rahat şəkildə gedəcək Allaha tərəf.